Salam cənab prezident, salam cənab nazir, vilayət Eyvazov Daxili İşlər Nazirimiz. Mənim şikayətim Naftalan şəhər polis şöbəsindəndir. Mənim anamın dəfn mərasimi olduğuna görə ayın 9-u anamın dəfn mərasimində mənim oğlum Rusiya Federasiyasından gəlib iştirak etmək üçün ayın 10-u dostunun maşınından gəlib Naftalan şəhər arxa yoluna gətirib xaxın maşını qoymaq üçün keçəndə signal verir Serena. İndi bilmirəm nə qədər düzdür, nə qədər yalandır. İndi olar olmaz siz onu qəşə bilirsiniz. Serena verib, yaxşı bu cinayətdir. Bunun ödəməsini edəsinlər. 4 dənə saxlatdırıblar, pulunu alıblar, buraxıblar. Aradan bir 20 dəqiqə keçib, gətirib uşaq maşını xaxın qapısına qoyub ki, qaydanda polislər tökülüb xaxın qapısına. Bəs rəis deyir ki, maşınla bərabər o uşaq bura gəlməlidir. O uşaq bura gəlməlidir, deyib niyə? Deyəndə Vüqar adında da polis işçisi, qayı işçisi, polis qayı işçisi. Deyib ki, bu dəqiqə sən gəlməlisən, rəis səni istəyir. Yürüb 4 nəfər uşağı qucaqlamasında uşaq Vüqarı itəliyir ki, bunların arasından aralansın. Vüqar əvlatını öz paqonunu çıxır, sonra da şey deyir ki, sən mənim ürəyimdən vurdun, mən açıq əməliyyat keçirmişəm, nə bilim, neyləmişəm. Başlayıblar bu uşağı üstünə cummağa, hərəsi bir tərəfdən. Xaxın qapısında. Bu, bunların əlindən çıxıb, qaçıq. Qaçandan sonra get, rəisin mavini, Zamir Mazen girər ki, rəis səni çağırır. Gəlmişəm, bir uşağını gətir. Dedim, valla, o az yaşlıdır, mən onu gətirə biləm bura. Az yaşlı olsa, mən gətirərəm. Amma nədir deyin də? Günahı da nədir? Cəzasını verin. Çöndü rəis mavini, Zamir, şəxsiyyətin qabağında bir fahişənin balasını tutub gətirə bilmirsiniz. Məni təhqir elədi, məni camatın içində rüsva elədi, xahiş edirəm, rəislə, mavinini qanun çərçivəsində sizə tapşırıb, qanun çərçivəsində. Bir də məni qəbul edin. Ayrı sözlərim də var, cənab prezident, cənab başçı, cənab nazir. Məni qəbul edin, mənim sizə deyəcək sözlərim var.